Salam, hər vaxtınız xeyir. Dərsimiz cümlə üzvlərindən xəbər. Xəbər bilirik ki, cümlənin baş üzvüdür. Cümlə ümumiyyətlə baş üzvləri xəbər və mübtədədir. İkin dərəcəli üzvlər təyin, tamamlıq, zərflikdir. Xəbər mübtədəyə aid iş, hal, hadisə və hökmü bildirir. Yalnız mübtədədən asılıdır və cümlənin ən zəruri üzvüdür. Deməli, xəbər cümlənin baş üzvüdür. Mübtədəyə aid iş, hal, hadisə və hökmü bildirir. Yalnız mübtədədən asılı olur. Xəbər cümlənin, dedik ki, ən zəruri üzvüdür. Digər cümlə üzvləri özündən asılı edir. Məsələn, yağış hər yeri palçıq etmişdi. Nə etmişdi? Palçıq etmişdi. Nə? Yağış. Palçıq etmək bir mürəkkəb fiildir və cümlə üzvü cəhətdən də xəbərdir. Əldə olunan nailiyyətləri qorumaq lazımdır. Nədir lazımdır? Lazımdır nədir? İsmi xəbərdir. Nəyi? Əldə olunan nailiyyətləri qorumaq lazımdır. Nədir lazımdır? Nə lazımdır? Əldə olunan nailiyyətləri qorumaq. Bu da cümlənin mübtədəsi. Xəbər feilin bütün zaman və şəkillərinin suallarına. Ümumiyyətlə, feilin bütün zaman və şəkilləri deyəndə həm zamanlarından, deməli keçmiş zaman, indiki zaman, gələcək zaman, yəni həmin o zamanların sualına, sonra feilin şəkillərinin suallarına, feilin şəkilləri hansıydı? Əmir, xəbər, arzu, vacib, lazım, şərt. Bu şəkillərin sualına, bir də ki, ismi xəbərdə, yəni ismin suallarına, ismin suallarına sadəcə xəbərlik elçisi qoşulmaqla kimdir, nədir, necədir, hansıdır, neçədir, neçəncidir suallarından birinə cavab verir. Məsələn, bu pul çoxdur. Çox sözü baxıb görürük ki, deməli, nitq hissəsi olaraq saydı, xəbərlik elçisi qoşulub və cümlə üzvü cəhətdən nə olub? İsmi xəbər olub. Nədir? Çoxdur nə? Pul. Pul isə mübtədədir. Uşaqlar bugün yaxşıdır. Nədir? Daha doğrusu necədir? Yaxşıdır. Yaxşı sözü sifətdir. Dır xəbərlik kəlçi qoşulub cümlə cəhətdən ismi xəbər olub. Gələn dostumdur. Kimdir? Dostumdur. Dost isminə xəbərlik kəlçi olan dır kəlçi qoşulub və nə yaradıb ismi xəbər. Əsas hissələri ilə ifadə olunan xəbərlər quruluşca sadə olur. Ümumiyyətlə xəbərlər quruluşca iki cür olur. Sadə, mürəkkəb. Nitq hissələri ilə, yəni əsas nitq hissələri ilə ifadə olunan xəbərlər quruluşca sadədir. Məsələn, gördüyümüz yer Kəlbəcərdir. Haradır? Kəlbəcərdir. Nə? Yer. Kəlbəcərdir sözü isimlə ifadə olunmuş, xüsusi isimlə ifadə olunmuş nədir? Xəbərdir və ismi xəbərdir. Quruluş baxımından da sadədir. Nitq hissəsi ilə ifadə olundusa cümləsi. Deməli, nə olacaq? Sadə. Rıza danışdı. Nə etdi? Danışdı. Kim? Rıza. Danışmaq sözü də nitq hissəsi olaraq feildir. Sadə feildir. Fərqi yoxdur. Sadə feil olsun, düzəltmə feil olsun, mürəkkəb feil olsun. Cümlə üzvü cəhətdən bu nə olur? Xəbərdirsə, sadə xəbər olacaq. Söz birləşmələri ifadə olunan xəbərlər isə quruluşca mürəkkəbdir. Xəbərlər dedi quruluşca sadə və mürəkkəb olur. Söz birləşməsi ilə ifadə olunubsa, quruluşca mürəkkəbdir. Məsələn, o Şamilin dostudur. Kimdir? Şamilin dostudur. Şamilin dostu üçüncü növ təyini söz birləşməsi, bir isim birləşmə. Və cümlə üzvü cəhətdən deməli xəbərdir, ismi xəbərdir. Quruluşuna görə necə bir xəbərdir? Quruluşca mürəkkəb xəbərdir. Dünən buraya gələnlərdir. Kimdir buraya gələnlər? Buraya gələnlər feili sifət tərkibidir, feili birləşmədir, cümlə üzvü cəhətdən də xəbərdir və quruluşuna görə mürəkkəb xəbərdir. Sonra bəzi məqamlar var, qeyd var, oldu, etdi, elədi, bildi, qıldı, istədi, başlamaq feilləri və frazioloji birləşmələr başqa sözlərlə birləşərək sadə xəbər vəzifəsində işlənir. Biz bilirik ki, ol, et, elə, bil, qıl, istə, başla, söz və s. Bunlar feil, belə deyim, nitq hissəsi olaraq feili keçən zaman bilirdi ki, bunlar mürəkkəb feillərin yaranmasında iştirak edir. Amma bəzi istisna vəziyyətlərdə onlar sadə feildə olurdu, yəni müstəqil söz olurdu. Bu vəziyyətdə bunlar mürəkkəb feil olur, amma cümlə üzvü cəhətdən bunun adı nə olur? Sadə xəbər. Cavanlar onlara kömək etdi. Nə etdi? Kömək etdi. Kömək etmək bir mürəkkəb feildir.
Amma quruluş baxımından mürəkkəb deyildi. Cümlə özü cəhətdən bu sadə xəbərdir. O sirdaşım oldu. Nə etdi? Sirdaşım oldu. Sirdaşım olmaq, belə deyim də, bir sirdaşım olmaq mürəkkəb feildir. Cümlə üzvü cəhətdən isə sadə xəbərdir. Yəni, oldu, etdi, elədi, bildi, qıldı, istədi, başladı. Bunlarla yaranan feillər, yəni o istəklə başlamaq məsdərlə işlənərsə, ol, et, elə, bil, qıl, mürəkkəb feil kimi işlənərsə, cümlə üzvü cəhətdən bunlar nə olacaq? Sadə cümlə üzvü olacaq. Yəni, sadə xəbərlər olacaq. Bunları sənə deyə bildi. Deyə bilmək də bir mürəkkəb feildir. Cümlə üzvü cəhətinə sadə xəbərdir. Çətinliyə çarə qıldı. Nə etdi? Çarə qıldı. Çarə qılmaq deməli nədir? Mürəkkəb feildir. Amma cümlə üzvü cəhətdən nədir? Deməli, sadə xəbərdir. Əliyar danışmaq istədi. Ümumiyyətlə, məsdər forması, üstəl, istəmək və başlamaq fiillər gələrsə, bunlar quruluşa təsir etmir. Yəni, cümlə üzvü cəhətdən sadə xəbər olur, amma nitq hissəsi baxımından mürəkkəb fiil olur. Nə etmək istədi? Danışmaq istədi. Danışmaq istəmək, məsdər, üstəl, istəmək sözü varsa, quruluş baxımından bunlar nədir? Sadə xəbərlərdir. Sonra, o tez oyuna başlamaq istədi. Yəni, başlamaq istəmək də nədir? Sadə xəbərdir. Kəndə hay düşdü. Hay düşmək, yəni hay düşdü bir frazeoloji birləşmədir. Bir şey bilək ki, frazeoloji birləşmə nitq hissəsi olaraq mürəkkəb feil gedir. Feil kimi işlənəndə, birləşmə kimi işlənəndə mürəkkəb feil gedir. Cümlə üzvü cəhətdən amma sadə xəbər olur bunlar. Nə etdi? Hay düşdü. Hara və yaxud haraya kəndə. Hay düşmək frazeoloji birləşmədir. Nitq hissəsi olaraq mürəkkəb feildir. Cümlə üzvü olaraq isə hay düşmək deməli nədir? Cümlə üzvü olaraq sadə xəbərdir. Xəbər ifadə vasitəsinə görə iki yerə bölünür. Feilli xəbər, ismi xəbər. Feilli xəbər nədir? İsmi xəbər nədir? Feilli xəbər feilin təsriflənməyən formaları. Əmir, xəbər, arzu, vacib, lazım, şərt şəkilləri və frazeoloji birləşmələrlə ifadə olunan xəbərlər feilli xəbərlərdir. Məsələn, sən irəli çıx. Nə et? Çıx. Kimsən? Çıxmaq artıq əmr şəklində olan bir feildir və feilli xəbərdir. O məktubu yazırdı. Yazırdı, feilin xəbər şəklindədir, indiki zamandadır və feilin xəbər şəkli ilə ifadə olunmuş deməli xəbərlər, feilin xəbər şəkli ilə ifadə olunmuş xəbərlər necə xəbərdir? Həm sadə xəbərdir, həm də ki, feilli xəbərdir. Kəndimizi tez görəydim. Görəydim, deməli, feilin arzu şəklindədir və arzu şəkli ilə ifadə olunmuş feil cümlə üzvü cəhətdən feili xəbərdir. O işi vəli görməlidir. Nə etməlidir? Vəli görməlidir. Nə etməlidir? Görməlidir. Kim vəli? Görməlidir feilin vacib şəklidir və feilin vacib şəkli olan söz cümlə üzvü cəhətdən feili xəbərdir. Uşaqlar uşaqlara kitab oxudasıdır. Deməli, kitab oxudasıdır. Oxudası, yəni oxuyasıdır və yaxud oxudasıdır. Buradakı ası, əsi feilin lazım şəklidir və feilin lazım şəkildə ifadə olunan xəbər feili xəbərdir. İşə gəlsə, fikrimi deyəcəm, gəlsə də feilin şərt şəklindədir və düzdür, müstəqil şəkildə işlənmiş xəbər deyil, amma feili xəbərdir. Sonra, əsgərlərimizin intiqamını aldıq. İntiqamını almaq da bir frazeoloji birləşmədir. Cümlə üzvü cəhətdən də feili xəbərdir. Feili xəbərlər yalnız quruluş baxımından yalnız nə olur? Sadə olur. Sonra, ismi xəbərlər. Bəs ismi xəbər nədir? İsmi xəbər deməli, adlarla isim, sifət, say, əvəzli, zərf, məsdər, feili sifət, söz birləşmələri, feili bağlama, belə deyim də, istisna olmaqla ifadə olunan xəbərlər ismi xəbərlərdir. İsmi xəbərlər kimdir, nədir, necədir, hansıdır, neçədir, neçəncidir və s. suallarından birinə cavab verir. Yəni, bir sözün ismi xəbər olmağından ötürü həmin o sözün ya isim olmalıdır, ya sifət, ya say, ya əvəzli, ya zərf, ya məsdər, ya feili sifət, söz birləşmələri feili bağlama istisna olmaqla, həm isimi birləşmələrlə, həm feili birləşmələrlə
istifadə olunubsa, bunlar ismi xəbərlərdir. Və həmin o ismi xəbərlərə də xəbərli şəhərciləri qoşulur və nə olur? Adlarla ifadə olunan xəbərlər, ümumiyyətlə adlarla ifadə olunan xəbərlər ismi xəbərlərdir. Onlara xəbərli şəhərci qoşulur və cümlə üzü cəhətdən ismi xəbər olur. Nümunələrə baxaq. Məsələn, sənin dediklərin artıq gecdir. Nədir? Gecdir, nə gecdir? Sənin dediklərin. Gecdir, nitq səsi olaraq zərfdir. Xəbərli şəhərci qəbul edib və cümlə üzvü cəhətdən ismi xəbər olub. Məqsədim hər kəsə bəllidir. Nədir? Bəllidir, nə? Məqsədim. Bəllidir, sifətdir. Xəbərli şəhərci qəbul edib ismi xəbər olub. Arzum ali məktəbə qəbul olmaqdır. Nədir? Ali məktəbə qəbul olmaq bir məsdər tərkibidir. Arzum isə deməli mübtədədir. İsimlə ifadə olunmuş mübtədadır. Ali məktəbə qəbul olmaq isə xəbərdir. Necə xəbərdir? İsim xəbərdir. İsim xəbər nə ilə ifadə olunub? Məsdər tərkibi ilə. İsim xəbərlər quruluşca sadə və mürəkkəb olur. Sadə isim xəbərlərin ifadə vasitələri. Adlarla sadə isim xəbərlər, yəni nə ilə ifadə oluna bilər? İsim, yəni burada mürəkkəb isimlər də ola bilər, düzəltmə isimlər də ola bilər, sifət, say, əvəzlik, zərf, məsdər, feil sifətlə ifadə oluna bilir. İsimlər, məsələn, axşam növbədən nazimdir. Nazimdir, ismi xəbərdir və xəbər nə ilə ifadə olunub? İsimlə. Nazim isim nədir? Xəbərli şəhərci qoşulub cümlə cəhətindən kimdir? Nazimdir. Demə nazimdir nədir? İsmi xəbərdir. Mürəkkəb isimlə. Bu bitki günəbaxandır. Günəbaxan bir deməli mürəkkəb isimdir. Dır xəbərli şəhərci qoşulub cümlə cəhətindən nə olub? İsmi xəbər. Sifətlə. O çox qayğıkeşdir. Necədir? Qayğıkeşdir. Qayğıkeş sifətdir. Demək kim qayğıkeşdir? O. Qayğıkeş sözü burada demək nə olacaq? Qayğıkeş sözü burada olacaq. Sifətlə ifadə olunmuş xəbər. Sonra sayla. Sənin verdiyin məvacib azdır. Nədir? Azdır, nə? Məvacib. Deməli az sözü saydı. Dır xəbərli şəhərci qəbul edib ismi xəbər olub. Əvəzliklə narazılıq edənlərdən biri də mənəm. Mən burada nədir? Şəxs əvəzli ifadə kimdir? Mənəm. Yəni şəxs əvəzli ifadə olunmuş isim xəbərdir. Gələn kimdir? Kimdir? Sual əvəzli ilə ifadə olunan ismi xəbərdir. Dediyim maşın budur. Nədir? Budur. Bu deməli işarə əvəzli ilə ifadə olunan isim xəbərdir. Günahkar özünsən. Öz təyin əvəzli ilə ifadə olunan ismi xəbərdir. İşi görən filan kəsdir. Filan kəsdir qeyri-müəyyən əvəzliyidir və cümlə üzvü cəhətdən isə nədir? İsim xəbərdir. Zərflə. Sözüm elə yuxarılaradır. Kimədir? Yuxarılaradır. Yuxarı yer zərfidir. Cümlə üzvü cəhətdən xəbərli şəhərcini qəbul edib və nə olub? İsim xəbər. Sonra məsdərlə. Məqsədim vuruşmaqdır. Bunlar sadə isim xəbərlərdir. Nədir? Vuruşmaqdır. Nə? Məqsədim vuruşmaq məsdərdir. Dır isə xəbərli şəhərcidir. Feil sifətlə. O danışdığımdır. Kimdir? Danışdığımdır. Danışdığım ismi xəbərdir. Nə ilə ifadə olunub? Feili sifətlə. Qoşmalı sözlə. Şuşada vuruşanlar sənin kimlərdir? Kimdir? Sənin kimlərdir? Sənin sözü əvəzli, ismin yəli halı, kimi isə bənzətmə qoşması. Həm cəm şəhərcini qəbul edib, həm xəbərli şəhərcini qəbul edib. Və sənin sözü, kimi sözü, sənin sözünə qoşularaq ikisi bir yerdə nə yaradıb? Qoşmalı söz yaradıb. Cümlə üzvü cəhətdən nə olub? Sadə xəbər olub. Frazeoloji birləşmələrlə. Vəzifən cavab verməkdir. Nədir? Cavab verməkdir. Cavab vermək də bir frazeoloji birləşmədir. Nə cavab verməkdir? Vəzifən. Vəzifən isim, cavab vermək isə frazeoloji birləşmə. Quruluş baxımından da xəbərli şəhərcini qəbul edib, deməli frazeoloji birləşmələr ismi xəbər vəzifəsində də iştirak edə bilər. Sonra mürəkkəb ismi xəbərin ifadə vasitələri nədir bəs? Deməli, bunun ifadə vasitələri hansılardır? Parçalana bilməyən birinci növ təyini söz birləşmələri. Parçalana bilməyən birinci növ təyini söz birləşmələri, yəni ismi birləşmə. İkinci növ təyini söz birləşməsi. Üçüncü növ təyini söz birləşməsi, ismi birləşməyidir. Məsdər tərkibi, feil sifət tərkibi, mürəkkəb adlarla, qoşmalı birləşmələrlə ifadə olunan, deməli, xəbərlər, ismi xəbərlər necə xəbər olacaq? Mürəkkəb xəbər olacaq. İsim mürəkkəb, ismi xəbər. Parçalanmayan birinci növ təyini söz birləşməsi ilə ifadə olunan isim xəbər.
Sabah yeni ildir. Nədir yeni ildir? Yeni il parçalanan bilməyən ismi, belə deyim de, birinci növtəyini söz birləşməsidir, ismi birləşmədir və mürəkkəb ismi xəbərdir. Sonra ikinci növtəyini söz birləşməsi ilə oxuduğu xalq mahnısıdır. Nədir? Xalq mahnısı. Xalq mahnısı bir ikinci növtəyini söz birləşməsidir, ismi xəbərdir və necə ismi xəbərdir? Birləşmə formasında ifadə olunduğu üçün söz birləşməsi formasında ifadə olunduğuna görə bunun adı ismi deməli mürəkkəb ismi xəbərdir. Üçüncü növtəyini söz birləşməsi ilə akademik rayonun qonağıdır. Deməli, akademik rayonun qonağıdır. Rayonun qonağıdır üçüncü növtəyini söz birləşməsidir və bu ismi xəbərdir, mürəkkəb ismi xəbərdir. Sonra məsdər tərkibi ilə niyyətim şeiri söyləməkdir. Nədir şeiri söyləmək? Şeiri söyləmək bir məsdər tərkibidir. Burada söyləmək məsdəri var. Özündən əvvəlki şeiri sözündə özünə qoşaraq bir tərkib yaradıb və xəbərli şəhərcisi olan dırçəlçisin qəbul edib və ismi xəbər olub. Deməli, bu nədir? İsmi xəbərdir. Quruluşsa necə ismi xəbərdir? Mürəkkəb ismi xəbərdir. Feil sifətlə Kamran yaxşı oxuyandır. Burada bir səhv gedib, üzr hesab edin. Feil sifət tərkibi olmalı idi. Feil sifət tərkibi ilə. Kim yaxşı oxuyandır? Kamran. Kamran kimdir? Yaxşı oxuyandır. Yaxşı oxuyan feil sifət xəbərli şəhərcisi qəbul edib, ismi xəbər olub və ismi xəbər quruluş baxımından necədir? Mürəkkəbdir. Mürəkkəb adlarla, ümumiyyətlə cümlə üzvləri, mübtəda, xəbər, mürəkkəb adla ifadə olunubsa cümlə üzvləri, fərqi yoxdur, tamamlıq. O, mürəkkəb söz birləşmə, belə deyim de, mürəkkəb cümlə üzvüdür. Şeirin müəllifi Məmməd Arazdır. Kimdir? Məmməd Arazdır. Kim? Şeirin müəllifi. Mübtəda da mürəkkəbdir, ismi xəbər də mürəkkəbdir, ismi xəbərin ifadə vasitəsi nədir? Mürəkkəb addır. Sonra qoşmalı birləşmələrlə. Qoşmalı birləşmə, qoşmalı sözlə başqa sadə olur. Amma qoşmalı birləşmələrlə mürəkkəb olur. Bütün işlər sənin dostuna aiddir. Deməli, nədir? Sənin dostuna aiddir. Kimə aiddir? Deməli, nədir? Sənin dostuna aiddir. Sənin dostuna aiddir artıq nədir burada? Sənin dostun bir ismi deməli, sənin dostun bir ismi birləşmə aiddir sözü də ona qoşulub nə yaradıb? Deməli, qoşmalı birləşmə yaradıb və o qoşmalı birləşmə də nədir cümləci cəhətdən? Mürəkkəb deməli ismi xəbərdir. Sonra söz xəbərlər var. Vardı, yoxdu, lazımdı, mümkündü, bəsdi, gərəkdi. Bu sözlər deməli bu sözlərə predikativ sözlər də deyilir. Yəni bunlar nədir? Suala cavab vermədən ismi xəbər vəzifəsində çıxış edir və sadə xəbər olurlar. Burada nə vardır? Söz xəbərlərlə ifadə olunanlar. Bunlar belə deyim də, düzdür mən mürəkkəbin içində vermişəm, amma bunlar sadə ismi xəbərlərdir. Məsələn, burada maşın yoxdur. Nədir? Maşın yoxdur. Maşın yoxdur. Artıq yox sözünə sual verə bilməsək də bir ismi xəbərdir və sadə ismi xəbərdir. Sonra, yəni bunu belə yadda saxlayaq ki, var, yox, lazım, mümkün, bəs, gərək. Predikativ sözlərlə ifadə olunan xəbərlər ismi xəbərlərdir və quruluş baxımından necədir? Sadə ismi xəbərlərdir. Onun çox mülkü var. Nədir? Var. Nə var? Onun çox mülkü. Onun mülkü. Var da nədir? Sadə ismi xəbərdir. Verilən tapşırığı yerinə yetirmək lazımdır. Nədir? Lazımdır. Nə lazımdır? Verilən tapşırığı yerinə yetirmək. Bu mübtədəmiz deməli məsdər tərkibi ilə ifadə olunub. Xəbərimiz isə lazımdır, belə deyim de, söz xəbəri ilə ifadə olunub və bunlar suala cavab vermədən ismi xəbər olurlar. Bir də ki, sual əvəzliklərdə suala cavab vermədən cümlə üzvü olurlar. Yəni, sual əvəzliklərdə suala cavab vermədən deməli cümlə üzvü vəzifəsində iştirak edə bilirlər. Xəbər və onun ifadə vasitələri, xəbərin növləri haqqında belə deyim də və həmin o növlərin ifadə vasitələri haqqında mənim deyəcəklərim bu qədər. Sağ olun.